Dələduzluqla məşğul olan dostlar belə həyatdan bezsələr də sonuncu cinayətə hazırlaşırlar. Uzan yerə! Gəldi ol! Uzan dedim sənə! Lakin onlardan biri həm də dostlarının həyatını sonlandırmaq istəyir. O oğlanı öldürməməliydin. Səninlə danışıram, üzümə bax. Sən nəyirsən? Bağışla dostum. Saniye, nə olub sənə? Nə olub? Vurdu məni. Kim vurdu? Vince. Mənim problemlərimin həllinə kömək elə. Mən də sənin problemini yoluna qoyum. Deyirlər, qoy cəhənnəm olsun. Lənətə gələsən. Nə olar, məni öldürmə. İnan mənə, nə olar, inan mənə. Tələ, bu axşam, saat 21:45-də, ARB-də. Sən bunu əvvəldən fikirləşməliydin, Vince.